Bakı dairə və avtomobil yol ərazisində qaya parçaları yolun hərəkət hissəsini uçub ərazidə avtomobillərin hərəkətində çətinliklər yaranıb, məhdudiyyətlər tətbiq edilib. Ətraflı sujetdə Azərbaycanın Bakı kənar dairəvi avtobil yolunun 6-cı kilometrliyində məndən arxada yerləşən yamacda baş verib. Belə ki, qaya parçalarının qopması nəticəsində yolda təhlükəli vəziyyət yaranıb və avtomobillərin hərəkəti məhdudlaşdırılıb. Sürücülər isə bir neçə saat yolun açılmasını gözləyirlər. Qeyd edeyim ki, qaya parçalarının götürülməsi üçün Fövqəladə Hallar Nazirliyinin və digər aidiyyəti qurumların əməkdaşları tərəfindən qabaqlayıcı tədbirlər görülür. Həmçinin sürüşmənin qarşısını almaq üçün Bakı dairəvi yolunun bir hissəsində bu cür beton sədlər inşa edilib, ancaq yolun davamında hər hansı bir qabaqlayıcı tədbir görülmür. Bir sözlə, sürüşmə baş verirsə, o xağəlmə hadisəsinin baş verməsi qaçılmazdır. Mütəxəssislər deyir ki, son zamanlarda intensiv yağan yağışlar, səxur layların, yamacların su ilə dolmasına, suyun aşağı qatlara doğru hərəkət etməsi isə sürüşmələrin fəallaşmasına səbəb olur. Hadisə olan ərazidə isə görülən tədbirlər yetərincə olmub. Görünür o, mütəxəssislər elə başa düşür ki, burada belə hadisə mi şahidi edilməyəcək, amma yadda saxlamaq lazımdır ki, bu yamaclar daha təhlükəlidir. Bu yamacların kütlənin axını çox da ola bilər, az da ola bilər. Bu dediyim yamaclarda ən yaxşısı nə idi? E, sürüşmənin qarşısını ala bilən yaşıllaşdırma işıqları var. O da qeyd olundu ki, bu cür yamaclarda şam ağaclarının əkilməsi bir o qədər doğru deyil. Çünki şam ağacının kök sistemi sürüşmənin qarşısını ala bilmir. İdə və saqqız ağaclarının əkilməsi daha effektiv nəticə verə bilər. Yamacda müəyyən terrasların yaradılması da sürüşmənin qarşısını ala bilər. Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Geoloji Kəşfiyyat Agentliyindən isə bildirildi ki, yamacın yuxarı hissəsində mövcud karent şəklində suxur kütlələrindən 6.5 metr uzunluğunda bir hissə qırılıb və qırılan suxur kütləsinin götürülməsi istiqamətində tədbirlər görülüb. Ərazə təhlükəsizliyi tədbirləri bitənə qədər bu istiqamətdə avtomobillərin hərəkəti fasilələrlə məhdudlaşdırıla bilər. Mehmet Hacızadə Şəhryar Əhmədli Əziz Əzizov ATV-də